Prezident İlham Əliyevin sərəncamı ilə təsdiqlənmiş Azərbaycan 2030 Sosial-iqtisadi inkişafa dair milli prioritetlər. Növbəti 10 illikdə ölkənin sosial-iqtisadi inkişafına dair müəyyənləşən 5 milli prioritet haqqında Azərbaycan Respublikasının İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru, İqtisad Elmləri doktoru Vüsal Qasımlı ilə söhbət edəcək. Vüsal Məhəm, xoş gördük. Xoş gəlmişsiniz. Azərbaycanın sosial-iqtisadi inkişafa dair milli prioritetləri barədə sərəncam tam yeni iqtisadi dövrə keçid deməkdir. Düzdürmü? Mən sizinlə tamamilə razıyam və sərəncam preambulasında da bu barədə deyilmişdi ki, Azərbaycan son 17 il ərzində öz iqtisadiyyatının 3 dəfədən çox böyüdü və yeri gəlmişdən bu 2. Dünya müharibəsindən sonra ən yüksək iqtisadi artım göstərən ölkələrdən biri olmaq deməkdir. Xüsusən də ki, vətən müharibəsindən sonra Azərbaycanın yaratdığı regional geoiqtisadi, geostrateji, geosiyasi xəritə, Azərbaycan indiyə qədər istər nəqliyyat, logistika sahəsindəki enerji sahəsində regional liderlik etdiyi layihələrin keyfiyyətcə yeni mərhələyə qədəm qoyması və bütövlükdə Azərbaycan iqtisadiyyatı üçün yeni artım potensialını, yeni keyfiyyətcə yeni inkişaf dövrünün başlamasını göstərir. Və nəzərə alınan ki, artıq strateji yol xəritələrinin də icra müddəti 2020-ci ildə başa çatmışdı və bundan sonraki dövrdə 10 illik müddətdə Cənab Prezidentin tapşırığı əsasında Azərbaycan iqtisadiyyatının yeni inkişaf strategiyası hazırlanır. Bu yeni inkişaf strategiyası bir tərəfdən həm post-konflikt, digər tərəfdən isə post-pandemiya dövrlərini özündə ehtiva etməklə vahid bir sənəd olacaqdır. Və Nazirlər Kabinetinə belə bir tapşırıq verilib ki, 2021-2025-ci illərdə, yəni strategiyanın həyata keçiriləcəyi ilk 5 il ərzində ölkənin sosial-iqtisadi inkişaf strategiyası hazırlansın ki, bu da Cənab Prezidentin müəyyənləşdirdiyi əsas milli prioritetlərə uyğun olacaqdır. Ərsam Əmim, deməli sənədin əsas məqsədi qüdrətli dövlət, yüksək rifah, cəmiyyətin 2030-cu ilədək nail olmaqdır. Bəli, burada gördüyünüz kimi həm güclü dövlət və həm də ki güclü cəmiyyətdən gedir. Bu bütövlükdə hal-hazırda dünyada təqdim olunan cəmiyyət 3.0 konsepsiyasına tamamilə uyğundur və bu İsveçin, Almaniyanın, Estoniyanın həyata keçirdiyi güclü dövlət, güclü cəmiyyət konsepsiyasına tamamilə uyğundur. Burada biz bir tərəfdən 4-cü sənaye inqilabının elementlərini görürük, amma digər tərəfdən də ki davamlı inkişaf məqsədlərini görürük. Və təsadüfi deyil ki, Azərbaycan regionda 4-cü sənaye inqilabının mərkəzini açan ilk ölkədir və bu sahədə mərkəz və yaxud da filial təsis etmiş 13 ölkənin sırasındadır. Hansı ki 13 ölkənin sırasında Yaponiya, İsrail, Cənubi Afrika Respublikası kimi inkişaf etmiş ölkələrdə var. Digər tərəfdən isə Azərbaycan davamlı inkişaf məqsədləri nöqteyi nəzərindən də kifayət qədər irəlidədir və regional liderdir. Çünki axırıncı davamlı inkişaf məqsədləri üzrə indeksdə Azərbaycan 54-cü yerdə qərarlaşmışdı ki, bizdən sonra gələn region ölkəsi Rusiya 57-ci, Gürcüstan 58-ci, İran 59-cu, Ermənistan 75-ci, Türkiyə 70-ci və Türkmenistan isə 114-cü yerdə qərarlaşmış. Gördüyünüz kimi bütün ölkələri biz davamlı inkişaf nöqteyi nəzərindən də üstələyirik və bu bütövlükdə Azərbaycanda həm güclü dövlətin və həm də ki güclü cəmiyyətin formalaşmasını belə deyək ki göstərir və dövlət və cəmiyyətin münasibətlərinin indiki ərəfədə daha yüksək mərhələyə keçməsi nöqteyi nəzərindən mənə gəlir ki bu çox vacib və nəzərə alanda ki Cənab Prezidentin biz birlikdə güclüyük çağırışı hansı ki Mehriban xanımın da böyük dəstəyinə bu bütövlükdə bütün cəmiyyəti öz ağışına alan bir mottoya çevrildi, ideyaya çevrildi, milli ideyaya çevrildi və nəticəsini də biz gördük. Mən düşünürəm ki, bax, bu nöqtəyə nəzərdən dövlət, cəmiyyət, xalq, iqtidar birliyi qarşıdakı 10 il ərzində də Azərbaycanın sabit, qədəmli, dayanıqlı inkişafını təmin edəcəkdir. Misal, mən bugün artıq biz bütöv Azərbaycandan danışırıq. Yəni 80% Azərbaycan deyil də 20% Azərbaycan. Düşünürəm ki, azad edilmiş 20%-in də özünə məxsus rolu olacaq. Əlbəttə, Qarabağın Azərbaycanın vahid iqtisadi məkanına reintegrasiyası Azərbaycan iqtisadi inkişafına özünün müsbət tövbəsini verəcəkdir. Burada vacib məqam ondan ibarətdir ki, bizim İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzində apardığımız hesablamalarla göstərir ki, bir sıra iqtisadiyyat sahələrində xüsusi təsir olacaqdır. Məsələn, Qarabağ reintegrasiyası nəticəsində bizim kənd təsərrüfatı ilk dövrdə 10,4% artacaqdır. Emal sənayesində 4%-in üzərində biz artım prognozlaşdırırıq. Eyni zamanda metallurgiya sahəsində 5%-in üzərində bir
artımdan söhbət gedir. Turizm sayəsində 5,5% artımdan söhbət gedir. Nəqliyyat sayəsində 4% üzərində bir artım olacaq. Digər sahələrdə deməli qeyri-neft sahələrində də biz artımın olmasını gözləyirik və bütövlükdə bu proses bildiyiniz kimi milli prioritetlərdə də öz əksini tapmışdır. İki istiqamətdə gedəcək. Yəni həm bizim keçmiş məcburi köçkünlərimizin mərhələlərlə geri qaytarılması və həm də ki Qarabağın tarazlı inkişafı, yəni digər regionlarla inteqrasiya olunmaqla inkişafından söhbət gedir. Və cənab prezident artıq burada yanaşmanı tamamilə yeni qoymuşdur. Çünki burada bildiyiniz kimi smart şəhərlər və smart kəndlər salınacaq və bütövlükdə Qarabağ bölgəsini biz smart bölgə kimi, smart region kimi təsəvvür edirik. Yəni inkişaf nöqteyi nəzərdən, amma digər tərəfdən də idarə etmədə xüsusi yanaşma cənab prezident tərəfindən tətbiq olunmuşdur ki, bu da mənə elə gəlir ki, Azərbaycanda dövlət idarə etməsinin səmərəliliyi artırılması baxımından, xüsusən də ki, regional idarə etmənin səmərəliliyinin artırılması baxımından tamamilə yeni bir yanaşmadır və bu yanaşma özünü təsdiq edəcəyi, doğrulacağı halda Azərbaycanın digər bölgələrində də qarşıdakı illər ərzində tətbiq olunacaqdır. Vüsal müəllim, rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı deyildikdə nə nəzərdə tutulur? Bu, milli prioritetlərdən deməli biridir və icazənizlə mən milli prioritetləri daha geniş şəkildə izah eləyərdim. Birincisi, cənab prezident milli prioritet olaraq Azərbaycanda iqtisadi artımın daha yüksək trayektoriya keçməsi və bunun əsasında rəqabətli iqtisadiyyatın qurulmasını tərcih etmişdir və bu çərçivədə hansı işlər görüləcək? İlk növbədə ölkədə biznes mühitinin daha da yaxşılaşdırılması, məhkəmə hüququ islahatlarının davam etdirilməsi, rəqabət mühitinin yaxşılaşdırılması, dövlətin vergi, gömrük və digər sahələrdə təşviq proqramlarının həyata keçirilməsi, bunun üzərindən investisiyaların Azərbaycana cəlb edilməsi kimi məsələlər öz əksini tapmışdır və fiskal islahatlar çərçivəsində fiskal çərçivənin yaradılması və cənab prezidentin bugünə qədər yaratdığı nəticə əsaslı büdcə qaydalarının təkmilləşərək bundan sonra da davam etdirilməsi məsələləri öz əksini tapmışdır. Amma digər tərəfdən də maliyyə bank sektorunun inkişafı, kapital bazarının, sığorta bazarının inkişafı və bu bazarların üzərindən maliyyənin likvidliyi Azərbaycanın real iqtisadiyyatının inkişafına istiqamətlənməsi kimi tapşırıqlar var. Gördüyünüz kimi cənab prezident bir tərəfdən dayanıqlı inkişafı, digər tərəfdən isə yüksək trayektoriyada inkişafı belə deyək ki, göstərmişdi və bu çərçivədə, milli prioritet çərçivəsində cənab prezidentin tapşırığı ondan ibarətdir ki, biz həm də ölkə iqtisadiyyatının istər xarici, istərsə də ki, daxili şoklara qarşı davamlı etməliyik. Əlbəttə, ikinci prioritet artıq birinci prioritetdən doğur, çünki ikinci prioritetdə ölkədə inklüziv cəmiyyətin yaradılmasına söhbət gedir. Yəni, cəmiyyətdə inklüziv, belə deyək ki, inkişafın təmin olması o demək deyil ki, birinci prioritetdə iqtisadi artım əldə edildikcə, gəlir əldə edildikcə, bu cəmiyyətin bütün təbəqələrinə eyni əlçatarlıq imkanları yaradılmalıdır. Bütün vətəndaşlara, bütün insanlarımıza inklüziv cəmiyyətin yaradılmasında iştirak imkanları yaradılmalıdır. Bu, Azərbaycanda vətəndaş iştirakçılığıdır, ictimai iştirakçılıqdır, inklüziv cəmiyyətin qurulmasıdır və Azərbaycan Davos İqtisadi Forumu hesablamalarına görə inkişaf etməkdə olan ölkələr arasında üçüncü ən inklüziv cəmiyyəti təqdim edən ölkədir. Və üçüncü prioritet yeri gəlmişdir. Bundan doğan prioritet Azərbaycanda insan kapitalının inkişafıdır. Gördüyünüz kimi, inklüziv inkişafın əsasında insan kapitalının inkişafı dayanır və insan kapitalının inkişafının əsasında isə cənab prezident bu milli prioritetin çərçivəsində bir tərəfdən təhsilin inkişafı ilə bağlı tapşırıqlar müəyyənləşdirmişdir. Təhsilin xüsusən də ki, beynəlxalq standartlara çatdırılması, davamlı ömür boyu təhsilin təmin edilməsi, təhsilin bir sıra beynəlxalq qiymətləndirmədə, o cümlədən PIRLS, TIMSS və digər bu ki, PISA kimi qiymətləndirmələrdə və yaxud da ki, BMT-nin deyək ki, insan inkişafı indeksində, Dünya Bankının insan kapitalı indeksi kimi göstəricilərdə irəliləməsini biz belə deyək ki, tərcih edirik. Digər tərəfdən səhiyyə islahatları çərçivəsində Azərbaycanda insanların sağlamlığının təmin olması və nəticə etibarından insan kapitalının inkişafı Azərbaycanda layiqli insan həyatının təmin edilməsinə yönəlir. Və cənab prezidentin indiyə qədər həyata keçirdiyi siyasət ki, biz qara qızılı insan kapitalına çevirməliyik. Bu siyasətin növbəti 10 ildə də davam etməsini göstərir və bir daha göstərək Azərbaycan dövlətinin siyasətinin fövqündə Azərbaycan insana dair. Biz dördüncü prioritet barədə danışdıq. Mən vaxtın məhdudluğunu nəzərə alaraq bircə onu demək istəyirəm ki, Qarabağın reinteqrasiyası Azərbaycanın sosial iqtisadi inkişafı üçün yeni bir driverdir, yeni bir imkandır. Və nəhayət növbəti
sonuncu prioritet olarak Cənab Prezident Azərbaycanda yaşıl inkişafı belə deyək ki, müəyyənləşdirmişdi ve yeri gelmişken Azərbaycan bildiğiniz kimi enerji ile zengin ölkədir, karbohidrogen ehtiyatları ile zengin ölkədir ve təkcə bizim enerji resursları Azərbaycanın enerji təhlükəsizliyi, milli təhlükəsizliyi için yok. Bütövlükdə Avropa bölgesinin, Türkiye'nin, Gürcistan'ın enerji təhlükəsizliyinde rol oynamışdı. Ve bir müqayisəni mən sizə deyim ki, bugünləri dünyada bir vaksin milletçiliği var. Yani inkişaf etməkdə olan ölkələr əllərində olan vaksini öz şəxsi məqsədləri üçün, dövlət məqsədləri üçün, egolar üçün istifadə elədikləri halda Azərbaycan öz enerjisini enerji milletçiliği üçün istifadə eləmədi. Bu bizim yanaşmamızdakı fərqdir. Ve bugünləri enerjiyle zengin olan bir ülke, karbohidrogenle zengin olan ülkenin yaşıl enerji inkişaf xəttinə, yaşıl iqtisadiyyat inkişaf xəttinə keçməsi, alternativ enerji mənbələri barədə fikirləşməsi bu Azərbaycan dövlətinin ərkanından, onun dərin düşüncə tərzindən, məsələlərə davamlı, dayanıqlı yanaşma belə deyək ki, tərzindən irəli gələn bir məsələdir və yüksək qiymətləndirilməlidir. Və mən düşünürəm ki, bax, bu 5 milli prioritet gördüyünüz kimi hamısı bir-birinə bağlanıb Azərbaycanda davamlı, dayanıqlı, sabit inkişafı təmin edəcəkdir. Aydın da təşəkkür edirəm Sual müəllim. Qeyd etmək istəyirəm ki, biz növbəti 10 illikdə ölkənin sosial-iqtisadi inkişafına dair müəyyənləşən 5 milli prioritet haqqında danışırdıq və Vüsal Qasımlı bizə ətraflı izah etdi. Təşəkkür edirik. Real intervyudaydınız. Gözünüz Real TV-də olsun. Salamat qalın.